بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي المسلمون، hamınıza eləcə də özümə Allahdan qorxmağı nəsiyyət edirəm. İbn Abbas radiyallahu anhümə rəvayət etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdu: Əgər insanlara onların iddia etdikləri şeylər verilsəydi, onların bir qismi digərlərinin qanını və malını iddia etmiş olardı. Lakin iddia edən şəxs dəlil-sübut gətirməli, bu iddianı inkar edən şəxs isə and içməlidir. Bu hədisdə qəsd edilən budur ki, şəriət haqq ədaləti bərpa etmək üçün gəlmişdir. Bu isə yalnız dəlil-sübutlara baxıldıqdan və hakim hər iki tərəfi dinlədikdən sonra qərar verdikdə öz yerini tapa bilər. Allahdan qorxan hakim öz rəyi və öz nəfsinin istəyi ilə yox, məhz dəlil-sübuta əsaslanaraq hökm çıxarmalıdır. Əks halda beləsinin yeri cəhənnəm olacaq. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdu: Qazılar üç qismdir. Bunlardan ikisi cəhənnəmlik, birisi isə cənnətlikdir. Nəfsinin istəyinə uyub hökm çıxaran qazı cəhənnəmə vasil olacaq. Həmçinin dəlil-sübutsuz olaraq hökm çıxaran qazı da cəhənnəmli olacaq. Haqqı əsas tutaraq hökm çıxaran qazı isə cənnətli olacaq. Bu hədis zalim qazıları və hakimləri Allahın əzabı ilə xəbərdar edən ən möhtəşəm hədislərdən biridir. Lakin qeyd etmək lazımdır ki, bəzən hakim hər iki tərəfi dinlədikdən və dəlil-sübutlara baxdıqdan sonra istəmədən yanlış qərar da verə bilər. Bu da mübahisəçilərdən birinin dilli olduğuna və haqqa batil donu geyindirə bildiyinə görə ya da ortadakı dəlil-sübutun saxta olduğuna görə baş verə bilər. Bu halda artıq hakim məsuliyyət daşımır. Günah haqqa batil donu geyindirən tərəfin boynuna düşür. Bu xüsusda da Peyğəmbər sallallahu aleyhi və sələm belə demişdir: Mən sadəcə bir insanım. Hərçənd mübahisələri düşmüş insanlar öz mübahisələrini çözmək üçün mənim yanıma gəlirlər. Lakin olur ki, biriniz digərinizdən daha bəlağətlə danışır və mən də onun doğru danışdığını hesab edirəm. Bu səbəbdən də hökmü onun lehinə çıxarırım. Əgər mən səhvən bir müsəlmanın haqqını başqa birinə verirəmsə, əslində mən ona cəhənnəm odundan bir parça vermiş olurum. Bundan sonra isə özü bilər, istər o od parçasını götürsün, İstərsə də onu tərk etsin. Bu hədisdən aydın başa düşülür ki, hakimin yanlış qərar verməsi haqlı olan tərəfin haqsız olduğunu isbat etmir. Haqlı olan tərəfi elə haqlı olaraq da qalır və o qiyamət günü öz haqqını alacaq. Haqsız tərəf isə öz haqsızlığına və qarşı tərəfə zülm etdiyinə görə cəhənnəm əzabına düçar olacaq. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm beləsinə cəhənnəm odundan bir parça verildiyini bildirir. Bu hədislər hakimləri və qazıları yalnız dəlil-sübut əsasında hökm çıxarmağa çağırır. Belə ki, hakim öz nəfsinin istəyinə görə yox, yalnız dəlil-sübuta əsaslanaraq qərar çıxarmalıdır. Məsələn, əgər insanlar arasında tanınmış və nüfuzu olan bir adam
əlində heç bir dəlil sübutu olmadan qazıya desə ki, filan iş filan cürdü və qazı da sadəcə onun insanlar arasında etibarlı birisi olduğuna görə qərar verərsə, özünü yandırmış olar. Demək, ədalətli hakim hər iki tərəfi dinləyib, dəlil sübutları araşdırdıqdan sonra qərar verməlidir. Bu xüsusda rəvayət edilmiş hədistə Əli ibn Əbi Talib radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm məni Yəmənə qazılıq etməyə göndərmək istədikdə mən dedim, Ya Rasulullah, sən mənim qazılıq etməyimi istəyirsən. Halbuki mənim yaşım azdır. Özümün də qazılıqda təcrübəm yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, narahat olma, Allah sənin qəlbini haqqa tərəf yönəldəcək və sənin dilini haqq söz deməyə müvəffəq edəcək. Bir şərtlə ki, gərək sən hər iki tərəfi dinləyib sonra hökum verəsən. Birinci mübahisəçiyə qulaq astığın kimi, ikincisinə də qulaq asasan. Belə olduğu təqdirdə sən onların arasında ədalətlə hökum verəcəksən. Bu rəvayətdən aydın başa düşülür ki, iki tərəfin arasında ədalətlə hökum vermək üçün hər iki tərəfi dinləmək vacibdir. Hamımızın adından Peyğəmbər sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahümmə innə nəsəlükə kəlimətəl haqqı firrida vəl qadab. Allahım, həm qəzəbli olduğumuz, həm də razı qaldığımız halda haqq söz deməyi səndən diləyirik. Subhanək Allahümə və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və ətubu iləyik.